Salam, Paris mediası qondarma Dağlıq Qarabağ Respublikasını tanımağa hazırlaşır. Biz indi Skype bağlantısında Azərbaycan və Fransa arasında parlamentlərarası əməkdaşlıq qrupunun üzvü millət vəkili Elnur Allahverdiyevlə Fransa paytaxtı mediasının bu hazırlaşdığı addımı müzakirə edəcəyik. Elnur müəllim, xoş görürük sizi. Xoş görürük, salam. Biz artıq neçənci dəfədir ki, bu 44 günlük müharibə ərzində və ondan sonra Fransanın təəssüf ki, standartları, ikili standartlara əsaslanan mövqeyini müzakirə eləməli oluruq. Amma bu mövqe təəssüf ki, dəyişmir. Bu dəfə Paris mediasının qondarma Dağlıq Qarabağ Respublikasını tanımağa hazırlaşması ilə bağlı məlumatlar yayılıb. Siz Fransa deputatları ilə əməkdaşlıq qrupunda təmsil olmuşuz. Necə qiymətləndirirsiniz bu Fransanın son addımlarını? Azərbaycanın müzəffər ordusu və diplomasiyasının son qələbələri çox ölkələrin xoşuna getməyə bilər və çox ölkələr də bunu qısqanır sözün həqiqi mənasında. Onlardan da biri Fransadır. Fransanın Ermənistanı gizli dəstəkləməsi artıq heç kimə sir deyil. Biz onu yaxşı bilirik. Azərbaycan ictimaiyyəti də bilir, artıq dünya da bunu görür və görməməzliyə də özünü vura bilməz. Onlar bir tərəfdən Azərbaycan Dağlıq Qarabağ problemi ilə bağlı mövqeylərinin beynəlxalq hüquq və reallıqlar əsasında qarşısında acizlər. Digər tərəfdən isə qəhrəman hərbiçilərimizin döyüş meydanında düşmən sözün həqiqi mənasında bu son 30 ilin status quo məhv etməsilə barışa bilmirlər. Bu bir reallıqdır. Yəni, Fransa öz mövqeyini bir neçə dəfə bildirib və bu mətbuatda mən son 44 gün içində Fransa haqqında çox mövqeylərim bulub və həmən mövqeyinə davam edirəm. Dostu qrupun üzvü olaraq da onlara rəsmi öz fikrimi demişəm parlamentlər arası olan müəyyən deputatlara. Amma çox böyük təəssüflə qeyd etmək istəyirəm ki, bu qüvvələrdən danışarkən biz ilk növbədə yenə də Fransa'nı nəzərə tutmalıyıq. Fransa o dövlətdir ki, ATƏT-in Minsk qrupunun 3 həmsədrindən biridir. Fransa BMT Təhlükəsi Şurasının 500-ündən biridir. Fransa Dağlıq Qarabağ problemi ilə bağlı BMT Təhlükəsi Şurasının 4 qətnaməsini qəbul edilməsinə səs verən ölkədir. Yəni, Fransanın Ermənistan silahlı qüvvələrinin Azərbaycanın işğal edilmiş torpaqlarından çıxılmasına tələb edən sənədlərin altında, hamısının altında imzası var. Bu baxımdan bu dövlətin neytrallığı mütləq şəkildə prinsipi olaraq çobudcasına pozulması göz qabağındadır. Münaqişə gedərək tərəflər birini aşkar dəstəkləməsi bir yana. Öbür tərəfdən də indi hal-hazırda işlədiyimiz gördüyümüz Fransanın paytaxt sayılan Parijin barədə hər hansı bir şura qərar vermək məsələsi çıxıb. Yəni bunlar hamısı çox müəmmalıdır və təbii ki bu müəmmalı faktorların altında da yenə də erməni pərəst qüvvələr bilavasitə ermənilərin iştirakı və əlavəsindəki bu Parijdə bildiyiniz kimi bu An Hidalgo Parijin meridir o. Onun muavini heç sir deyil ki, ermənidir. Və onun da adı çox maraqlı bir familiyadır. Toroyandır. Yəni, Anuş Toroyan. Muavirlərindən biri təmiz ermənidir. Və Fransız ermənilərin təşkilatının rəhbəri Aran Toroyan qızıdır. Yəni, bu əslində bizə hamımıza bəlli Fransa bizim üçün heç vaxt bizim xalq arası desək can yandıran deyil. Əfsuslar olsun ki, biz onlara və bugünə qədər də edilən, görülən çox ötlü ehtiramlı Heydər fondu tərəfindən Azərbaycan yenə də böyüklüyünü göstərdi. Azərbaycan Fransaya
karşı olan Moskova elinden. Hocam her zaman Fransa'nın yanındaydı ama Fransa bu son 44 gün içinde öz iş yüzünü artık siyaset kenara koyarak bir mena olarak Ermeni perest olduğunu subut etti ve gösterdi. Elnur Müəllim, Fransa'nın bu 4 qətnamənin qəbulunda iştirakı BMT Təhlükəsizlik Şurasının üzvü olması, amma bu qətnamələrin heç birini nə BMT-nin Təhlükəsizlik Şurasının üzvü olan heç bir ölkə icra etdirə bilmədi Ermənistana və Azərbaycan öz gücünə bu qətnamələrin icrasına nail olur. Fransanın bu mövqeyi həm də bununla bağlı ola bilərmi ki, fransızlar məsələnin məhz donmuş halda qalmasında maraqlı idilər? Bildiyiniz kimi, biz unutmamışıq ki, bu qətnamələri bugünə qədər nə Fransa, nə ümumiyyətlə Minsk qrupunun üçlüyü bu 30 ildə heç bir nəinki qəbul etdirilməsinə, heç ümumiyyətlə bu işin gedişatında hər hansı bir Azərbaycana aid olan hər hansı bir bəndin xeyri olmayıb və biz bunu hiç görməmişik. Onunla da əlaqədar biz unutmamışıq ki, Fransa saxta erməni soyqırımı ilk tanıyan dövlətlərdəndir. Fransa bu saxta iddianı inkar edən şəxsin həbs edilməsinə sanksiya verən ölkədir. Fransa bütün səviyyələrdə Ermənistana maddi və mənəvi yardım göstərən ölkədir. Erməni diasporu ilə sıx əməkdaşlıq edən dövlət orqanlarında millət ermənilər təmsil olunur. Fransa 2-ci Qarabağ müharibəsinin ilk günlərindən hətta Fransa parlamentinə separatçı qurumun dırnaq arası müstəqilliyinin tanınmasına nəzərdə tutan təşəbbüsü keçirilməsinə cəhd edib. Fransa Ermənistana frankofon birlik vasitəsilə güclü nüfuz etməkdədir. Fransanın elə iki ölkə arasında olan siyasi, mədəni, humanitar münasibətlərin möhkəmliyi və sarsılmazlığı ifadəsini işlətməsin və çox sayılı bəyanatlar verməsin o haqda. İndi məlumatlar dolaşır ki, paytaxt Paris qondarma Dağlıq Qarabağ Respublikasının müstəqilliyini tanıya bilər. Təbii ki, gülünc və cılız təşəbbüsdür. Tanıyıb nə edəcəksiniz? Və ya nəyi kimə tanıdacaqsınız? Belə bir qurum var ki, nə qalıb ondan? Əhalisi qorxudan qaçıb sığınıb Yerevanın otellərinə, küçələrinə, ordusu darmadağın edilib. Sinələrinə döyən tırnaq arası liderləri qaçıb çıxıb gedib, ağ bayraq qaldıraraq Azərbaycan əskərlərinə imdad diləyirlər. Əgər Paris boyda şəhər, Fransa boyda dövlətin paytaxtı bir qrup qorxaq, məqlub, separatçı dövlət kimi tırnaq arası tanıyacaqsa, nə yazıq Fransanın dünyadakı yeri və nüfuzuna? Nə yazıq Fransanın sadə vətəndaşına? Çünki sadə vətəndaşın ödədiyi vergiləri Fransa dövləti belə mənasız avanturist siyasi təxribatlara xərcləyir. Belə görünür ki, bu dövlətin liderləri Azərbaycan qələbəsi ilə yanaşı Rusiya və Türkiyənin uğurlu vasitəçiliyini həzm edə bilmir, qısqanırlar. Fransa prezidenti Macron 44 günlük müharibə ərzində gah prezident İlham Əliyevə, gah Rusiya lideri Vladimir Putinə, gah da Ermənistanın məğlub və aciz qalmış baş naziri deyilən Nikol Paşinyana sayısız hesabsız zənglər edib. Böyük dövlətlərin başçılarına durmadan zəng vurur. Yaraşmayan tərzdə yüngül çəkili xarici siyasətə baş vuran Macron problemi Moskva və Ankaranın səylər ilə normal məcaraya yönləməsinə qəbul edə bilmir. Hər dəfə Moskva və Ankara tərəfindən belə demək mümkündürsə, yola verilməsini necə həzm edib üstündən keçir? Anlamaq çox çətindir.
Müharibənin ilk günlərindən Azərbaycan ordusunun üstünlüyünü görən Macron bildirir ki, Dağlıq Qarabağ Azərbaycan nəzarətini keçə bilməz. Sonra Xarici İşlər Naziri ciddiyatlı bəyanatlarla çıxış edərək, təzadlı bəyanatlarla, başlayır yenə də eyni qayda ilə bu ifadələrdən istifadə etmək. Ancaq heç bir nəticə əldə edə bilmədilər. Fransa lideri Ermənistanı özlərinin dırnaq arası kiçik bacısı adlandırır. Bəlkə Paris diplomatik məqlubətini qəbul edib, böyük sözün əqi mənasında döyüşü, döyüş meydanında rüsvay olan kiçik bacısını nə ağıl versə, necə ağıl versə daha yaxşı olar. Elnur bəy, bir neçə gün əvvəl Fransa parlamentinin deputatları Azərbaycanda səfərdə oldular. Məlumdur ki, oktyabr ayının 5-dən başlayaraq 17-sinə qədər Ermənistan silahlı qüvvələri cəbhə xəttindən xeyli uzaqda yerləşən Azərbaycanın ikinci şəhəri Gəncəni raket atəşində tutmuşdular. Fransız deputatlar həmin yerdə oldular, erməni terrorunun izi ilə tanış oldular. Amma nə gözləyirsiniz? Onlar sizcə Parisə qayıtdıqdan sonra hər hansı bir fərqli fikir gözləyirsiniz mi onlardan? Valla mən çox maraqlı və doğru sual verirsiniz. İlk öncə mən demək istəyərdim ki, parlamentdə olan görüşdə şəxsən mən bu dəvə iştirak eləməmişdim, amma mətbuatda izlədiyimi gördüm ki, Azərbaycandakı salahiyyətli səfir, Fransanın salahiyyətli səfiri o iclaslarda iştirak etmirdi. Gələn heyət yetərincə Azərbaycanı sevən heyətdir. Gələn heyət deputatlardan ibarət heyət Azərbaycanın reallıqlarını görən heyətdir. Və bura Azərbaycana təşviş buyurmadan qabaq da gəlmədən bilirdilər. Hara gəlirlər, bilirdilər reallıqları və Azərbaycana, Azərbaycanın bu problemli məsələlərini, Azərbaycanın bu sözün əqi mənasını terror dərdinə şərik olmağa çalışırdılar. Amma sonrası nə olacaq? Bu çox maraqlı bir sualdır. Siz bilirsiniz, Fransa Ermənistanı özlərinə kiçik bacı adlandırır. Bəlkə Paris diplomatik məqlubiyyətini qəbul edib döyüş meydanında rüsvay olan kiçik bacısına ağıl versə daha yaxşı olar deyirəm. Bəlkə Fransa növbəti seçkilərə hələ çox var. O vaxta dək belə uğursuz təşəbbüslər Macronu həm öz vətəndaşlarının gözündən salır, həm də Fransanın reputasiyasını ciddi zərbə vurur. Yəni, onlar artıq qəbul eləmədilər ki, terrorizm, erməni və terrorist bu iki ifadə bir yerdədir. Və bunu qəbul etmək lazımdır. Nə qədər də onlar erməni pərəst olsalar da, nə qədər də orada erməni pərəst şəxslər onları gözləyirsə və onlara bir cavab verəcəklərsə də bizim qonaqlarımız, hansı ki getdilər artıq, onlar məncə reallığı danışmalıdırlar ki, dediyim kimi, Fransa Ermənistana kiçik bacı deyir. Mən açıqı deyim, çox istəyərdim belə olsun ki, biz inanaq. Parisdəkilər bilməlidir ki, əsas məqamlardan biri, bilməlidirlər ki, Afrika ölkələrində soyqırımı törədikləri dövrü yaşamır. Azərbaycan da o ölkələrdən deyil ki, Fransa kiçik bacısına görə bizimlə hədə dilində danışsın, status o yoxdur, heç bir statusdan söhbət edə bilməz, Qarabağ Azərbaycandır, kimin xoşuna gəlmirsə, öz problemdir. Elnur müəllim, bildiyiniz kimi artıq Rusiya və Türkiyənin vasitəsiliyi ilə fəal hərbi əməliyyatlar dayandırılıb, hazırda Azərbaycan da elə vasitəçilər də Ermənistanın 10 noyabr bəyanatının müddəalarını yerinə yetirməsini və 3 rayonu Azərbaycana təhvil verməsini gözləyir. Bu vəziyyətdə Fransanın belə bir təxribat addımı atılır. Sizcə bu narahatlıq nədəndir? Çünki əgər 10 noyabr bəyanatından çıxış edərək Azərbaycan və Ermənistan arasındakı münaqişə
hansısa yolla həll olunsa, ATƏT-in Minsk qrupuna faktiki olaraq ehtiyac qalmır və bugün də ATƏT-in Minsk qrupunun fəaliyyətini biz onsuz da hiss eləmirik. Mən sizdən razıyam və necə ki 30 ildir hiss eləmirdik bu ATƏT-in Minsk qrupunun həmsədlərinin işini və bizə olan faydasını. Bu gün də biz onu hiss etmirik. Amma bu bir reallıqdır. Bu günləri Azərbaycan ordusunun, müzəffər ordusunun və diplomasiyasının bu son 44 gündə qələbələri təkrarlamaq istəmirəm, çox ölkələrin xoşuna gəlmir. Və burada təbii ki, Fransanın böyük bir qısqancı var. Çünki Azərbaycan bir çox ölkələr elə bilmədiyini etdi. Azərbaycan iki fərqli qonşunu bir ölkəsində deməli bu sülhə dəvətə çağırdı və sülhə məcbur etməklə Ermənistanı sülhə məcbur etməklə iki bizim qonşu dövlətimiz hal-hazırda təkrarlamaq istəyirəm 30 ildir Minsk qrupu edə bilmədiyini və əlavəsində ki Fransa heç də yaxın edə bilmədiyini və bilmədiyi işi çox qısa müddətdə bitirir. Və bu onları qısqandırır. Rusiyada, Türkiyada bizim, bilirsiniz, həmi qonşumuz, həmi tərəfdaşlarımızdır. Və bu məqam Fransanı təbii ki yerindən oynadıb sözün əqin mənasında. Amma buna çox da vaxt qalmayıb artıq. Bu bizim İlkin razılaşmaya əsasən dekabrın 1-nə qədər biz torpaqlarımızı geri alıb artıq Fransiyada dırnaq arası çox sağ ol deyə bilərik. Elnur müəllim, minnətdaram mən sizə suallarımızı cavablandırdınız və bir daha xatırladım ki, biz sizinlə 44 günlük müharibə başlayan gündən indiyədək təəssüf ki, Fransanın bu qərəzli və ədalətsiz mövqeyini müzakirə eləməli olmuşuq və inanıram ki, münaqişə tezliklə tam həllini tapacaq, Azərbaycan ərazi bütövlüyü tam bərpa olunacaq və artıq bununla bağlı müzakirə aparmağa ehtiyac qalmayacaq. Xatırladım ki, rəsmi Paris Qondarma Dağlıq Qarabağ Respublikasını tanımaq niyyətini açıqlayıb. Biz Azərbaycan və Fransa parlamentarası əməkdaşlıq qrupunun üzvü Elnur Allahverdiyevlə Azərbaycanın əks həmlə əməliyyatı başlayandan bugünədək Fransanın yürütdüyü qərəzli siyasəti müzakirə edildik. Sağ olun.